92.7 FM. Salam, hər vaxtınız xeyir olsun, əziz CBC FM dinləyiciləri. Efirimiz gündəliklə davam edir. Studiyada Ramil Qasımlıdır. Xəbər verdiyimiz kimi bugün Laçın rayonunun Ermənistan Silahlı Qüvvələrinin işğalından azad edilməsinin növbəti il dönümüdür. Rayonun yadelli düşmən tapdağından qurtulmasından 2 il ötür. Azərbaycanın füsunkar yuşələrindən biri olan Laçın rayonu ölkəmizin cənub-qərbində Kiçik Qafqazda yerləşir. Rayonun ərazisi şimaldan Kəlbəcər, cənubdan Qubadlı, şərqdən Xocalı, Şuşa və Xocavənd rayonları, qərbdən isə Ermənistanla həmsərhəddir. Rayonun bir şəhər, bir qəsəbə, 125 kəndi var. Rayon mərkəzi olan Laçın şəhəri Bakıdan şose yolla 450 km məsafədə yerləşir. Xüsusi olaraq qeyd etmək istəyirəm ki, Laçının azad edilməsi Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı, Prezident İlham Əliyevin siyasi liderliyi, sərkərdəlik qabiliyyəti və Azərbaycan ordusunun vətən müharibəsindəki uğurlu hərbi əməliyyatları nəticəsində mümkün olub. Qeyd edim ki, bugünkü efirimizdə Laçın rayonu barədə danışacağıq. Mövzu ilə bağlı ətraflı studiyamızın qonağı millət vəkili Mahir Abbaszadə məlumat verəcək. Mahir bəy, hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Çox sağ olun, minnətdarım. İlk öncə sizi və bütün Azərbaycan xalqını belə əlamətdar gün münasibəti ilə təbrik edirəm, gözümüz aydın olsun. Çox sağ olun, mən də bütün bizi dinləyənlərə və bütün Azərbaycan xalqına bugünkü gün münasibətlə göz aydınlığı verirəm. Mahir bəy, ilk suala keçmək istəyirəm. Əgər üç tərəfli bəyanat imzalanmasaydı və Laçını döyüş əməliyyatları ilə azad etməli olsaydı ki, ordumuzun bu istiqamətdəki çətinlikləri nələrdən ibarət ola bilərdi? Düzgün olaraq qeyd edirsiniz, Laçın rayonunun və bütövlükdə ərazinin yerləşməsi olduqca çətin bir relief üzərindədir. Məsələ Laçın rayonunu əsasən şərtləndirən əlamətlərdən də biri odur ki, həmi bu ərazilərdə qış olduqca sərt keçir. Eyni zamanda rayonun ərazisinin böyük bir hissəsini dağlıq və dağətəyi ərazilər təşkil etdiyinə görə bu ərazilərdə hərbi əməliyyatların aparılması, torpaqların geri qaytarılması olduqca çətin bir vəziyyətdə olacaqdı. Çünki biz nəzərə alsaq ki, biz işğal altında olan torpaqları geri qaytararkən Füzulidə, Cəbrayılda, Zəngilanda, Qubadlıda ağır döyüşlər həyata keçirirdik. Amma relief nöqtəyi nəzərdən müqayisə edəndə Laçın rayonunun Kəlbəcərin ərazisi olduqca çətin relief üzərindədir və təbii ki, burada da hərbi əməliyyatların aparılması olduqca çətindir və mən düşünürəm ki, biz əgər hərbi yolla Laçının və Kəlbəcərin bütövlükdə geri qaytarılmasını həll edə bilsəydi, bu bizə çox böyük baha başa gələcəkdi və mən deyə bilərəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhidlərin sayı artacaqdı 100%. Yəni belə olduğu təqdirdə mənə elə gəlir ki, Laçın şəhərinin və rayonunun diplomatik yolla geri qaytarılması Azərbaycan tarixinin, Azərbaycan diplomatiyasının, başda cənab prezident İlham Əliyev olmaqla Azərbaycan diplomatiyasının ən böyük uğurlarından biridir. Təbii ki. Azərbaycan Silahlı Qüvvələrinin 44 günlük vətən müharibəsindəki uğurunun başlıca səbəbi kimi nəyi görürsünüz? Azərbaycan ordusunun Qarabağı və Şərqi Zəngəzuru işğaldan azad etməsi və tez bir zamanda işğaldan azad etməsinin əsas səbəblərindən biri Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə uzun müddət Azərbaycan ordusunun formalaşması, inkişaf etdirilməsi, bu ordunun müasir NATO standartları səviyyəsində təxminən 50 ölkə sırasında çatdırılması ilə bağlı apardığı gərgin işin nəticəsidir. Biz gəlin açıq etiraf eləyək ki, Azərbaycan ordusunun son vaxtlar inkişafına və ordunun müasir standartlara gəlib çatması nöqtəyi nəzərdən biz hər il Azərbaycan Respublikasının dövlət büdcəsindən kifayət qədər vəsaitlər ayırırdıq və həmişə də çox böyük fəxrlə deyirdik ki, Azərbaycan ordusunun saxlanmasına və inkişaf etdirilməsinə Azərbaycan dövləti tərəfindən ayrılan vəsaitlər Ermənistanın ümumi büdcəsi qədərdir. Və nə qədər ki, Azərbaycan ordusunun
əskər və zabitlərin həyat şəraitinin yaxşılaşdırılması, ordunun maddi texniki bazasının möhkəmləndirilməsi, orduda xidmət edən əskər və zabitlərin həyat şəraitinin yaxşılaşdırılması, orduya müasir silahların alınması bir nömrəli şəkildə Azərbaycan dövlətinin apardığı əsas prioritet istiqamətlərdəndir və bu da təbii ki Azərbaycan ordusunun sürətlə inkişaf etməsinə və müasir silahlara malik olmasına gətirib çıxartdı. Birinci şərtləndirən əlamət budur. İkinci ən böyük şərtləndirən əlamət odur ki, möhtərəm cənab prezidentin qeyd etdiyi kimi Azərbaycan xalqı, Azərbaycan ordusu, Müzəffər Ali Baş Komandan və birləşərək bütövlükdə bir dəmir yumruq ifadəsini özündə təcəssüm etdirdi ki, bu dəmir yumruq düşmənin başına dəydikcə düşmən sarsıcı zərbələr almağa başladı. Biz üçüncü əsas məsələlərdən biri yenə möhtərəm cənab prezidentin rəhbərliyi ilə uzun illər Azərbaycan gəncliyinin vətənpərvərlik ruhda böyütməsi ilə bağlı aparılan sistemli işin nəticəsi idi. Döyüşlərə atılıb həm şəhid olan, həm sağlamlığını itirmiş bizim qazilərimiz, həm də elə sağ qalmış, amma düşməni məğlub etmiş Azərbaycan ordusunun üzvlərinin çox böyük bir hissəsi nə işğal altında olan işğal altına düşmüş, nə torpaqları görmüşdür, nə də heç bu torpaqlar işğal altına düşəndə heç o insanların bəziləri anadan olmamışdır. Amma uzun müddət dövlət tərəfindən aparılan ideoloji iş, vətənpərvərlik, vətənsevərlik, vətənə bağlılıq, dövlətə bağlılıqla bağlı aparılan işlər son nəticədə öz bəhrəsini verdi və Azərbaycan gəncliyi torpaqların işğaldan azad olunması ilə bağlı Cənab Ali Baş Komandanın əmrlərinə uyğun olaraq döyüş meydanına atıldı. Dördüncü əsas məsələlərdən biri Azərbaycan ordusu, Azərbaycan dövlətinin uzun müddət Cənab Prezidentin rəhbərliyi ilə formalaşdırılmış iqtisadi siyasəti idi. Gəlin açıq etiraf eləyək ki, müharibə və müharibə prosesinə başlamaq, müharibəni aparmaq, onu qələbə ilə başa çatdırmaq çox böyük maliyyə vəsaitləri tələb edir. Böyük iqtisadi güc tələb edir. Təbii. Hər dövlət indiki vəziyyətdə qalxıb torpaqlarını işğaldan azad etməklə bağlı özündən maliyyə iqtisadi güc hiss eləyə bilmir. Amma biz uzun müddət aparılan ölkədə iqtisadi siyasət nəticəsində Azərbaycan dövləti məhz bu problemi də həll eləyə bilmişdir. Beşinci əsas məsələlərdən biri isə təbii ki Azərbaycan Respublikasının dövlət başçısı Cənab İlham Əliyevin dönməz siyasəti idi. Yəni bütün beynəlxalq danışıqlarda, bütün beynəlxalq platformalarda Azərbaycanın ərazi bütövlüyü məsələsi birinci şərt olaraq ortaya qoyulurdu. Və Cənab Prezidentin məsələ müharibə dövründə bir tərəfdən diplomatik mübarizəsi, digər tərəfdən hərb meydanında Ali Baş Komandanlıq missiyasını həyata keçirməsi, başqa bir tərəfdən informasiya cəbhəsində dünyanın ən aparıcı informasiya agentliklərinə birbaşa canlı olaraq müsahibələr verilməsi və bunu 3 dildə edə bilməsi, təbii ki, Cənab Prezidentin məharətindən, Cənab Prezidentin dövlətçilik təcrübəsindən irəli gələn məsələlər idi və yekunda bu bir neçə amillər birləşərək biz 44 günlük vətən müharibəsində işğal altında olan torpaqların hamısını geri qaytara bildik, o cümlədən Laçın rayonu. Mayır bəy, bizim Laçın dəhlizi kimi tanıdığımız yol əslində İrəvan, Gorus, Laçın, Şuşa, Xankəndi yoludur. 44 günlük haqq savaşımızdan sonra ilk vaxtlar bu ərazinin Azərbaycanın olmasına baxmayaraq, Laçına yalnız Ermənistan pasportu olanlar razılaşdırılmamış girə bilirdilər. Azərbaycanlı hərbiçilər isə dəhliz boyunca hər keçidi ruslarla razılaşdırmalı olurdular. Hətta razılaşma olsa belə Azərbaycan karvanının rus sülməramları müşahidə edirdi. Bəs indi Laçın dəhlizində ümumi vəziyyət necədir? Sizin qeyd etdiyiniz kimi 10 noyabr sazişinin müddəaları var. Həmin müddəalar içərisində müddəaların birində deyilir ki, Qarabağda yaşayan ermənilərin Ermənistanla gediş-gəlişini asanlaşdırmaq məqsədi ilə Laçın şəhər mərkəzindən keçərək Zabıq və Sustan da keçərək Ermənistana bir koridor verilir. Ermənilərə bir koridor verilir. Və bu koridor vasitəsilə Qarabağda yaşayan ermənilər Rus sülməramlarının nəzarəti altında, yəni bu yolun təhlükəsizliyini təmin etmək məqsədi ilə həmin vaxtı ermənilər Qarabağa və Yerevana gedib gəlməyi təmin edilirdi. Və bu zamanları sizin də qeyd etdiyiniz kimi bəzən azərbaycanlılar Laçının bir hissəsindən o bir hissəsinə keçər zaman, yəni belə deyək də Qubadlı hissəsindən Kəlbəcər istiqamətinə gedən zaman
ya Sülmeramları müşahidesiyle gelirdiler ya da Sülmeramlar icazı verilmeseydi bu hareket devam ettirilebilmezdi. Ama müddiada yine qeyd olunurdu ki Azerbaycan yeni yolun seçilişini 3 il müddətində həyata keçirdəcək və bu 3 il müddətindən sonra Laçının şəhər mərkəzində və Susta zabıqda olan Rus sülməramlı qüvvələri indi yeni yolun mühafizəsini həyata keçirəcəklər. Bu şeyi diqqət vermək lazımdır ki, əgər əvvəlki vəziyyət, yəni Laçının şəhər mərkəzindən keçən ərazi dəhliz idirsə, koridor idirsə, amma indi verilən yoldur. Beynəlxalq terminologiyada dəhlizlə yol bir-birindən fərqlənir. Dəhliz deyilən zamanı o ərazidən dəmir yolda keçə bilər, adi maşın yolda keçə bilər, su xətti, qaz xətti, işıq xətti keçə bilər və o təhlükəsiz bir zonadan keçməlidir. Amma yol deyildiyi zamanı sadəcə olaraq bugün Qarabağdan Ermənistana gedən sadəcə yoldur və biz əslində 3 il müddətində bunu icra etməliydik, amma biz onu yenə tez bir zamanda, təxminən 1 il 10 ay müddətində, müharibənin bitməyindən 1 il 10 ay müddətində biz yeni yolun seçilişini həyata keçirə bildik ki, bundan sonra Laçının şəhər mərkəzində, Zabuqda, Sustakı sülməramlı qüvvələr artıq indi yeni yolun mühafizəsini həyata keçirdirlər. Və belə olduğu təqdirdə şəhərin mərkəzində və Zabuqda, Susta Ermənistan tərəfindən qeyri-qanuni məskunlaşdırılmış ermənilər də artıq bu ərazilərdən çıxıb getdilər. Bu oldu 2022-ci ilin avqustanın 26-sında. Məhz bundan sonra möhtərəm cənab prezident Laçına getdi və Laçının şəhər mərkəzindən Azərbaycanın üstünəkli bayrağını qaldırdı. İndi yolun kəsişən hissəsi bir Laçın rayonunun Qayğı qəsəbəsi deyilən bir ərazisindədir. Amma onu da yol ötürücüsü ilə elə yüksək səviyyədə tənzimlənibdir ki, bizim mühafizə postumuz da orada yerləşir. Eyni zamanda Rusun məramlarının mühafizə postu orada var. Ermənilər dayanmadan öz hərəkət istiqamətini davam elətdirə bilirlər. Azərbaycanlılar da dayanmadan öz istiqamətini həyata keçirir. Yəni, bir də artıq o əvvəllər qələbənin keçən illər ərzində olan maneələr artıq tamamilə aradan qaldırılıbdır. Aydındır. Laçın əhatə etdiyi ərazilərə görə Azərbaycanda 8-ci inzibati rayon olmaqla böyük strateji iqtisadi əhəmiyyətə malikdir. Bax, rayonun iqtisadi potensialı barədə nə deyə bilərsiniz? Gələcəkdə bu yerləri turizm bölgəsinə çevirmək üçün hansı addımlar atıla bilər? Bununla bağlı layihələr üzərində ümumiyyətlə işlər gedirmi? Azərbaycan dövləti müharibədə qələbə əldə etdikdən sonra qarşısında duran əsas missiyalardan biri işğaldan azad etdiyi Qarabağ və Şərqi Zəngəzuru qurmaq, yaratmaq, dirçətmək, bu ərazilərdə yaşayış məntəqələri salmaq, yaşayış məntəqələrinə 30 il məcburi köçkün düşmüş insanları geri qaytarmaq, buraya köçürülən insanlarla bağlı iş yerləri açmaq, onların sosial müdafiəsini gücləndirmək və eyni zamanda həm də missiyalarından biri dağılmış iqtisadiyyatı bərpa etmək və bu iqtisadiyyatı Azərbaycanın ümumi iqtisadiyyatına reinteqrasiya etməkdir. Bugün Azərbaycan dövləti bu istiqamətdə kifayətlər işlər aparmaqdadır. Əgər biz nəzərə alsaq ki, işğaldan azad etdiyimiz ərazilərlə bağlı son 2 ildə Azərbaycan Respublikasının dövlət büdcəsindən 4,2 milyard manat vəsait ayrılıbdır. Bu il 2023-cü ildə Azərbaycan Respublikasının dövlət büdcəsində 3 milyard manat vəsaitin xərclənməsi nəzərdə tutulub. Eyni zamanda 2022-2026-cı illər Azərbaycan Respublikasında böyük qayıdışın təmin etmək məqsədilə Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə dövlət proqramı qəbul olunub. Eyni zamanda Cənab prezidentin sərəncamı ilə işğaldan azad olunan ərazilərdə vergi güzəştləri, vergi tətilləri təmin edilib, sərəncam verilib. Dövlət Sosial Müdafiə Fondu ilə bağlı güzəştlərin verilməsi və sosial müdafiə ödənişlərinin dövlət tərəfindən subsidiya edilməsi nəzərdə tutulur. Bütün bunlar əslində bu ərazilərdə sahibkarlığın, biznesin və bütövlükdə iqtisadiyyatın bərpa edilməsi ilə bağlı Azərbaycan dövləti tərəfindən atılmış addımlardır. Təbii ki, bu addımlardan Laçın rayonu da kənarda deyil. Laçın rayonu 62 növ fauna və floraya malikdir. Ərazidə kifayət qədər təbii ehtiyatlar mövcuddur, daş karxanaları mövcuddur. Eyni zamanda dünyada ən çox Laçın meşələrində olan qırmızı palıd mövcuddur. Eyni zamanda Laçın rayonunun sizin də qeyd etdiyiniz kimi coğrafi mövqeyi elə bir vəziyyətdədir ki, təbiətin özünün verdiyi imkanlar var.
bu imkanlar sayesinde biz rayonumuzda dağ turizmi ve kış ve yay turizmini inkişaf ettirmeyle bağlı yüksek seviyede fırsatlar var. Mende olan malumata göre artık Azerbaycan Respublikası'nın turizm agentliğine tapşırıklar verilipti bununla bağlı ki rayonun arazisinde 3 yıldız, 4 yıldız, 5 yıldız otellerin dikintisi hayata geçirilsin. Aynı zamanda kış ve yay turizmiyle bağlı işler hayata geçirilsin. Bilirsiniz ki Laçın rayonu Minkent arazisinde isti su mevcuttur ki hemen isti suda mineral su ihtiyatlarından istifade ederek biz sağlamlık turizmini inkişaf ettirebilirik bu arazilerde. Ve devlet tarafından kabul olunan programlarda aslında Laçın rayonunda hem tabii servetlerden semerali istifade etmek, turizmi inkişaf ettirmek, aynı zamanda tabiatın özünün verdiği imkanlar sayesinde kent tasarrufatının inkişafıyla bağlı ciddi imkanlar var. Nazara almak lazım ki Laçın rayonunun büyük otlak sahaları var ki o otlak sahalarında, yaylak sahalarında neyin ki Laçın rayonunun heyvandarlığını biz Saatlı, Sabirabad, İmişli bu rayonlarda da olan hırda buynuzun heyvanların bu arazilerde yayda belə dağlarda saxlanmasına bağlı ciddi imkanlar var. Azərbaycan dövləti tərəfindən bu məsələlər qiymətləndirilməkdədir və məndə olan məlumata görə artıq ilk addımlar atılıb. Bilirsiniz ki, bu illəri Kənd Təsərrüfat Nazirliyinin xətti ilə böyük ara ailələrinin bu ərazilərdə yetişdirilməsi ilə bağlı ciddi işlər görüldü. Eyni zamanda heyvandarlığın inkişafı ilə bağlı ciddi işlər görüldü və rayonun turizm imkanları ilə da bağlı dəqiq hesablamalar aparılır və gələcəkdə yəqin ki biz rayonumuzda turizm imkanlarını qiymətləndirərək bütövlükdə ölkənin turizm imkanlarının artırılmasıyla bağlı ciddi işlərin şahidi olacaq. Bəs aktiv qırmızı civə yataqları səfələmirəmsə Laçın ərazisində olmalı. Onunla bağlansan bir məlumat var mı sizdə? Yox, məndə olan məlumatlara görə Sovet vaxtı bu kəşfiyyatlar aparılıbdı, amma sonradan bu kəşfiyyatlar indi mən dəqiq deyə bilməyəcəm. Ola bilsin ermənilər işğal altına düşüb bu proses dayanıbdı, ya ola bilsin ki hansısa dövlət bunun istifadə etməsiylə bağlı o qədər də perspektiv görməyibdi. Amma məndə olan məlumatlara görə indi Ekologiya və Təbii Sərvətlər Nazirliyi xətti ilə Laçın rayonunun torpaqlarının həm yerin təki, həm yerin üstü ilə bağlı ciddi araşdırmalar aparılır. Sovet dövründəki hesabatlar götürülübdü, amma indi yenidən minalardan təmizlənmə agentliyi ilə birlikdə bu ərazilərdə belə ciddi kəşfiyyat işləri aparılmaqdadır. Laçında havalimanının inşası reallaşarsa, bax bunun əhəmiyyəti nələrdən ibarət ola bilər? Əvvəla onu qeyd etməliyəm ki, Laçın rayonunun ərazisində salınacaq Laçın havalimanının reliefi olduqca çətin bir şəraitdə salınır. Yəni açıq etiraf eləyək ki, sanki dağları yararaq, dağları düzənliyə çevirərək bu enmə və qalxma zolaqları təşkil edilir həmin aeroportda. Bilirsiniz ki, aeroportun təməl qoymasını möhtərəm cənab prezident Laçın rayonuna səfərləri zaman etmişdi. Onu da nəzərinizə çatdırmaq istəyirəm ki, Ali Baş Komandanım Laçın rayonu işğaldan azad edildikdən sonra 4 dəfə Laçın rayonu ərazisində səfər edibdi və bu səfərlər də tarixi səfərlərdir. Çünki bu səfərlər hansısa obyektlərin təməl qoyması ilə, hansısa obyektlərin açılışı ilə yaddaşlarda qalıbdır. Havalimanının burada salınması təbii ki bu çətin reliefində olan insanların bir hər şeydən əvvəl logistik imkanlarını artıracaqdır. Biz nəzərə almalıyıq ki, təkcə havalimanı Laçın havalimanına səslənsə də bu təkcə Laçından olan insanlarla bağlı deyil. Həm də nəzərə almalıyıq ki, ətrafda Kəlbəcər və Şuşaya gediş-gəlişi asanlaşdırmaq məqsədi ilə havalimanı yüksək səviyyədə fürsətlər verir. İkinci məsələ ondan ibarətdir ki, nəzərə almalıyıq ki, rayonlar içərisində ən uzun məsafədə Ermənistanla sərhəd məhz Laçın rayonundadır. Və Laçın rayonunun Ermənistanla sərhədində xidmət edən əskər və zabitlərin gediş-gəlişini asanlaşdırmaq nöqtəyi nəzərdən, onların ərzaq təminatını həyata keçirmək nöqtəyi nəzərdən də havalimanı vacib bir məqamdır. Burada havalimanın salınması. Üçüncü məqam isə təbii ki, iqtisadi imkanlardır. Çünki biz bilirik ki, hansı ərazilərdən logistika imkanları yüksəkdirsə, hansı ərazilərdə gediş-gəliş asandırsa, belə olduğu təqdirdə bu ərazilərdə turizmin inkişaf etdirilməsi olduqca vacib məqamlardandır və mən düşünürəm ki, havalimanının burada salınması bir tərəfdən insanların
hayat şəraitini yaxşılaşdıracaq, digər tərəfdən logistik imkanlara imkan verəcək, turizm imkanlarını artıracaq və bütövlükdə bölgənin iqtisadiyyatına öz tövbə, iqtisadi yüksəlişinə öz tövbəsini verəcəkdir. Aydındır Mahir bəy, ətraflı məlumatınız üçün və dəvətimizə qəbul edib gəldiyiniz üçün sizə xüsusi təşəkkür edirik. Çox sağ olun, buyurun minnətdar. Əziz dinləyicilər, biz ayrılan vaxt başa çatır. Bir daha xatırladıram ki, bugün tam 2 il əvvəl dekabrın 1-də işğaldan azad olunmuş rayonumuz Laçın barədə müzakirələr apardıq. Studiyamızın qonağı isə Laçın rayonundan olan millət vəkili Mahir Abbaszadə idi. Sağ olun, salamat qalın.